Koronavirus pandemiyasının qarşısını alması məqsədilə ölkəmizdə həyata keçirilən vaksinasiya tədbirləri çərçivəsində Sumqayıt şəhərində əhalinin COVID-19 infeksiyasına qarşı peyvənd olması prosesi davam edir. Nazirlər Kabinetinin 2021-ci il 16 yanvar tarixli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasında COVID-19 xəstəliyi əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyasına uyğun olaraq əhalinin peyvəndlənməsi mərhələli şəkildə həyata keçirilir. İlkin mərhələdə şəhərin səhiyyə müəssisələrində çalışan tibb işçiləri peyvənd olunub. Daha sonra 65 və 50 yaşdan yuxarı sakinlərə vaksin vurulub. Bugün gəldim, vaksini vurdurdum. Məsləhət görərdim ki, heç nədən qorxmaq lazım deyil. Və bütün xalqımızı vaksini vurdurmağa dəvət edirəm. Hər şey yaxşıdır, əladır. Sumqayıt şəhər 2 nömrəli uşaq poliklinikasının baş həkimi Maysa İsmailova televiziyamıza müsahibəsində bildirib ki, vaksinlənmə prosesi uğurla aparılır. Bütün dünyanı ağışına alan COVID-19 virusuna qarşı peyvəndləşmə işi Azərbaycanda çox uğurla aparılır. Sumqayıt səhiyyəsi də bu işdə çox aktiv iştirak edir. Peyvənd 2 hissədən ibarətdir. İkinci peyvənddən sonra tam revaksinasiya olur və insanların bədənində antisellər, xəstəliyə qarşı antisellər müqavimət yaranır. İlk öncə peyvənd səhiyyə işçilərinə vuruldu, bu nəzərdə tutulmuşdu. Sonra 65 yaş üstü vətəndaşlar peyvənd olunurdular. Hal-hazırda 50 və yuxarı yaş həddi olan insanlar arasında peyvəndləşmə aparılır. Peyvənd olunaq ki, sağlam olaq. Mən bir həkim olaraq bütün Sumqayıt əhalisini peyvəndləşmə işində aktiv olmağa çağırıram. Peyvənd olunaq, sağlam olaq, özümüzü qoruyaq, xəstəliklə mübarizə aparaq. Şəmsistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.